yaramazsın oku, ineceksin. Var Eşa. Baş mı tapın? Hadisene bak baş verin. Tahminen neçe de gün bundan evvel. Gel aç metrem çıkıp bunu. Yapışık sol diyor. Geç, buraya geldim. Çal bura. Esas son buna takla geldi. Yeterli. Yeterli yolun esas saati. 17.50. 17.50. Al asfalt. Sonra önce ehliyat size gelirim size. Yo asfaltın o. Soft'tan o tarafa ehliyat. Bəli, bəli. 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 Bəli, biz jurnalistik ve üçüncü hakimiyet bu Azerbaycan'da. Bəli, haqqımız da var ki onu çekip gösterelim. Bak, ben size başka nesil demedim. Demeye diyorum ki, təcili yardımla gelirdi. Təcili yardımla... Mərkəzi xəstəxanaya gəlib, hanım yerini göstərildi. Burada işləmirsiniz. İstintak sürüldü hanım, onu düşünüyorum. İstintak? Yanvar ayının 2014-cü il tarih. Akşam saat 9 radələrdə Tovuz rayonunun avtobazlıq ərazisində bir nəfər ölümü ilə nəticələn yol qəza hadisəsi baş verib. Çox təəssüflər olsun ki, nə polis əməkdaşları, nə istintak aparan əməkdaşlar bizə bu barədə heç bir məlumat vermədilər. İndi də hal-hazırda gördüyünüz kimi Tovuz rayon mərkəzi xəstəxanasındayıq. Lakin burada da polis əməkdaşları bizi qapıda qarşılayıb. Burada heç bir yaralı yoxdur, heç bir meyit gətirilmir bura. Hətta bizi burada boğma dərəcəsinə qədər gəlib çıxdılar. Nəhayət ki, biz qalxdıq bura ikinci mərtəbə, çox təəssüf olsun ki, heç bir həkim də bizə bu barədə məlumat vermir. Bura heç bir yaralı yox və yaxud da ki, meyit gətirilməyib, cavabları ilə bizi yola verməyə çalışırlar. Tovuz rayon mərkəzi xəstəxanasında polislər bizə imkan vermədi. Çünki çəkiliş etməyə imkan vermədilər. Hətta meydin gətirildiyi morqun da, meydxananın da hətta işıqları söndürüldü, qapısı da bağlandı. Polis əməkdaşlarının dediyinə görə istintak qrupunun polis əməkdaşlarına verdiyi əmrə əsasən meyd haqqında heç kim məlumat verilməmədi. Hətta tibb bacılar da bizim üzümüzə qapıları bağladılar. Qalı iki maşın toqquşması nəticəsində ağır yol qəza hadisəsi baş verib. Qəza nəticəsində 3 nəfər yaralı var. Xəbərə hazırladı Səidə Tərif qızı İlham Rəsulzadə Bakı.